Hə, nəhayət ki, uzun müddət gözlənilən Putin-Paşinyan görüşü baş tutdu. Gözlənilən görüşün gözlənilməz məqamları var. Məsələn, məlum oldu ki, səndəmə Ermənistan-Rusiya münasibətləri dedikləri və göstərdikləri qədər pis deyilmiş. Moskva və İrəvan arasında ticarət dövriyyəsi artıb. Rusiyanın qərbin sanksiyalarından yayınması üçün Ermənistan əlindən gələni edib, edir. Bəs yaxşı, bu nə oyunuydu onda? Yoxsa bu da planın bir parçasıdır? Qəribədir. Bakı analitik efirdədir. Studiyada mənəm, Sıravi İsmail Yaşaroğlu. Qonaqlarımız, parlamentin deputatı Elman Nəsirov. Elman mənə xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Və siyasi şərhçi Oktay Qasımov. Oktay mənə xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Elman mənəm, Rusiya-Ermənistan münasibətləri. Bu münasibətləri dəfələrlə bu studiyada fərqli aspektlərdə biz təhlil eləmişik. Ancaq görünən odur ki, heç də pis deyilmiş. Yox, əslində elə biz nə danışmışdıqsa elə məsələ o cür də qalıb. Əslində, bax, bunlar, indi göstərilənlər özü bir görüntüdür. Heç kəsə sirr deyildir ki, bu günləri İrəvan-Moskva münasibətləri özünün ən kritik dövrünü yaşayır. Böyük bir krizis var və siyasi baxımdan, hərbi baxımdan iki tərəfli münasibətlər bərbat vəziyyətdədir. İndi Paşinyan, Putin görüşü və bu kontekstdə güya münasibətlərin elə də pis olmaması haqqında fikirlər hesab edin ki, belə illüziyadır. Sadəcə Paşinyanın başqa yolu yoxdur. Qərb ona dəstək verir. Qərb onu siyasi anlamda və hərbi nöqtəyi nəzərdən dəstəkləyir. Amma eyni zamanda farklığında qalır ki, bu günləri Ermənistan iqtisadiyyatı son dərəcə Rusiya iqtisadiyyatına asılı vəziyyətdədir. Və bir ölkənin ki, enerji tələbatının 40% Rusiyanın nəzarətində olur, xüsusilə elektrik stansiyası baxımından bunu söylüyorum. Bir ölkənin ki, dəmir yolu tamamilə Rusiyanın nəzarətində olur. Bir ölkənin ki, əhalisindən daha çox əhali, yəni ermənilər Rusiyada yaşaya və belə olan vəziyyətdə iqtisadi baxımdan son dərəcə asıllıq var. Düzdür, ticarət dövriyyəsi gəlib 7 milyard dollara çatıb haqqında fikirlər də var. Ancaq burada əsas məsələ onun ibarətdir ki, bir anlıq təsəvvür edin ki, Paşinyan siyasi və eyni zamanda hərbi müstəvidə atdığı addımları iqtisadi müstəvidə də atır. 5 aprel görüşü, Brüssel görüşü göstərdi ki, qərbdən istədiyi həcmdə vəsait gəlməyəcək və onun bir görüntüsü də belə yoxdur. Və belə olan vəziyyətdə Paşinyan məhkumdur ki, hələ bir müddət Rusiya ilə iqtisadi əlaqələr saxlamış olsun. Rusiyada kesilən hərbi parada gəlmir. Eyni zamanda Putinin andismen mərasiminə gəlmir. Amma İqtisadi Əməkdaşlıq Təşkilatının bu gün sədri eləyir, ona gəlir. Yəni, bu günləri Paşinyanın Rusiya münasibətdə iqtisadi nöqtəyi nəzərdən o atdığı addımlar sırf asıllıqdan irəli gələn məsələlərdir. Yəni, burada əslində vəziyyət dəyişməyib. Heç kəsə sirr deyildir ki, Paşinyan bu günləri de facto kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxıb, qalıb onu deyur etmək və Paşinyanla Putinin danışıqlarında da məlum oldu ki, Rusiyanın deməli, bu günləri Ermənistan, Azərbaycan şəhərdə sərhədindəki Rusiyanın orada hərbi məntəqələri var. Ondan çıxarırlar qoşunlarını. Ancaq hələ ki, Ermənistanın İranla və Ermənistan Türk ilə sərhədində Rus qoşunları qalacaq. Ancaq bu hələ ki, mən elə belə hələ ki sözünü işlətmədim. Proseslər ona doğru getməlidir ki, müvəqqəti bəli bir müddətdən sonra istisna deyilir ki, bu məsələdə də biz Paşinyanın o boz üzünü görək və bu boz üz Putinə münasibətdə özünü göstərsin. Oktay mənim, siz necə düşünürsünüz? Hansı vəziyyətdədir bugün Rusiya-Ermənistan münasibətləri? Əgər dünən keçirilən görüşə baxsaq, hər iki tərəf sanki yaranmış vəziyyətlə razılaşıblar və Paşinyan faktiki olaraq Rusiya ilə bağlı apardığı siyasətin müəyyən öz baxımından uğurlar da əldə etdi. Ən azı iqtisadi müstəvidə münasibətlər davam edir və ticarət dövriyyəsi siz də dediyiniz kimi 7.3 milyard dollar təşkil edib və çox maraqlıdır ki, Ermənistan kimi xüsusi istehsal sahələri olmayan, sənayesi inkişaf etməyən bir ölkə Rusiyaya təxminən 5 milyard dollar dəyərində xüsusi yüksək texnoloji avadanlıqlar və məmulatlar ixrac edir. Əslində, bu ixrac deyil, təkrar ixracdır və Rusiyada Ermənistanın əslində bu xidmətlərin nəzərə alır. Amma eyni zamanda Ermənistan, birisi ki, bir neçə ay öncədən
xüsusilə də Zvartnos hava limanından Rusiya sərhədlərinin çıxarılması ilə bağlı məsələ qaldırmışdı, rəsmən müraciət eləmişdi və Rusiya tərəfindən də hələ o zamandan verilən açıqlamalar onu göstərdi ki, Rusiya bu addımı atacaq və dünənki görüşün nəticəsi olaraq həm Azərbaycan sərhədindən, həm də bəli, danışacaq o barədə. Hava limanından sərhədçilər çıxdılar. Nədən Azərbaycan sərhədində? Bilirsiniz ki, Rusiya və Ermənistan arasında 1992-ci ildə bağlanmış müqaviləyə əsasən Rusiya hərbi bazası yaradılıb gübrüdə 102 saylı və Türkiyə-İran sərhədləri də Rusiya sərhədçiləri tərəfindən qorunur. Amma Azərbaycan sərhədləri o zaman bildiyiniz kimi Rusiya sərhədçiləri tərəfindən qorunmuyub. Bu, məhz 2020-ci ilin 44 günlük savaşından sonra Azərbaycan ordusunun sürətli, ildırım sürətli əks hücum əməliyyatları nəticəsində Ermənistan hökumətinin xahişi ilə Rusiya sərhədçiləri məhz şərti sərhəddə çıxdılar və orada xatırlayırsınız da o zaman yayılan video görüntülər və fotolar onu göstərir ki, şərti sərhəddə Rusiya hərbçiləri dayanır və Rusiya bayraqları qaldırılıb. Sanki Azərbaycan tərəfinə onu demək istəyirlər ki, artıq Ermənistan ərazisi buradan başlayır, şərti sərhədlər buradandır. Və bu razılaşmalar, mən hesab edirəm, eyni zamanda Zvartnos aeroportu ilə də bağlı məsələ əslində dövlətlər arası müqavilə ilə tənzimlənməmişdi. Bu, Rusiya sərhəd qoşunlarının təlimatı əsasında həyata keçirilmişdi. Yəni, hüquqi baxımdan bunlar daha az prosedur tələb eləyən, zaman tələb eləyən məsələlər olduğundan bu addımlar atıldı. Xüsusilə də Zvartnos hava limanı məsələsi Ermənistan üçün əhəmiyyətli idi. Nəzər alsaq ki, Ermənistanda Avropa İttifaqının mülkü missiyası yerləşir və Ermənistanın faktiki dünyaya açılan yeganə qapısı Zvartnos aeroportudur və burada gəlib gedənlərə Rusiya sərhədçiləri nəzarət etdiyindən bu məlumatlar Rusiya tərəfində bəlkə də olmasın deyə ona görə israr olundu və Rusiya sərhədçiləri də təbii ki, avqusta qədər oranı artıq tərk etməlidirlər. Azərbaycan sərhədlərə bağlı dediyimiz kimi bu Ermənistanın şifahi xahişi əsasında həyata keçirilmişdi. İndi artıq o bölgədən çəkilir Rusiya hərbçiləri. Bunun həm də anlamı o demək ki, Paşinyan Ermənistan cəmiyyətinə göstərmək istəyir ki, bəli, biz Azərbaycanla Qazaq istiqamətindən demarkasiya, demilitasiya işlərinə başlamışıq və bu bizim təhlükəsizliyimiz üçün əslində bunun özü ən ciddi təminatdır ki, bunu Paşinyan və komanda üzvləri dəfələrlə də təkrar-təkrar onu söyləməkdədirlər. Bu həm də müəyyən qədər belə deyə hər iki də Ermənistan özünün suverenliyində bir göstərmə cəhdləridir ki, Ermənistan öz-özün artıq təhlükəsizliyinə təminat verə bilir, amma biz onu bilirik ki, bu elə deyil və məhz bölgədə Avropa İttifaqının mülki missiya adlanan missiyası qalmaqdadır. Hətta onun statusu ilə bağlı bilirsiniz ki, bu yaxınlarda qərar da qəbul olundu, müddət və say tərkibinin artırılması ilə bağlı razılaşmalar var. O baxımdan Rusiya hələlik məncə hərbi və siyasi müstəvidə Ermənistanı çox sıxmaq imkanları da məhduddur əslində. Bugünkü elə aksiyada onun göstəricilərindən biridir. Amma iqtisadi məsələlər, hörmətli Elman bəlim də qeyd elədi, əgər bu rıçaqlar işə salınırsa, onda Ermənistanın vəziyyəti kifayət qədər ciddi ola bilər. Sanksiyalardan yayınma məsələsinə gələndə, əgər Ermənistan Rusiyanın qərbin sanksiyalarından yayınmasına əlindən gələn dəstəyi verirsə, qərb bunun fərqindədirmi və indi necə çıxır? Ermənistan bugün qərbə xidmət eləyir, yoxsa Rusiyaya? Yox, əslində Ermənistan qərbə xidmət eləyir. Və bugünkü reallıqda bəli, belə görünür ki, Paşinyan eyni vaxtda 3 stulda əyləşib. Həm Moskva stulunda, həm Brüssel stulunda, həm də ki, Vaşinqton stulunda. Vaşinqton və Brüssel stullarını birləşdirsək, əslində 2 stulda əyləşib. Ancaq Paşinyan manevr etməyə məcburdur və məhkumdur. Siz bir anlıq təsəvvür edin ki, Paşinyan yalnız və yalnız qərbin müəyyən etdiyi stulda əyləşdi. Bu halda onu hansı aqibət gözləyir? Bu halda Rusiyanın Ermənistana qarşı təzyiqləri misli, bərabəri görünməmiş bir hal ala bilər. Elə bircə faktı sizə söyləyim ki, bu günləri Rusiyada yaşayan ermənilər Ermənistan büdcəsinə çox böyük vəsait göndərirlər. Söhbət 3 milyard dollardan artıq vəsaitdən gedir və bunun kəsilməsi. Eyni zamanda revanşistlər, Paşinyana qarşı da revanşist qüvvələr var. Paşinyana qarşı da ciddi müxalifət var. Düzdür, indi Paşinyan da öz oyununu oynayır və bilirsiniz ki, Paşinyanın əsas bugün atdığı addımlardan biri də odur ki, ona qarşı dayanan figurları, oliqarxları maliyyəsizləşdirsin. Və bu günləri keçmiş prezidentlər Köçəryan və keçmiş prezident Sarkisyan, həm də ki,
oligarx deputatlarından olan Tsarikyana qarşı, Maliyyə Nazirinə qarşı Paşinyan çox ciddi maliyyə yoxlamalar prosesinə start verib və onların əlindəki pulu əlindən almaqla, onları müflüs vəziyyətə keçirməklə həm də çalışır ki, bugünkü küçədə, bugünkü Ermənistan küçələrindəki etiraz dalğası böyüyüb, həmin etiraz dalğası maliyyələşdirənlər kimdir? Bunlar deməli kilsədir və həmin kilsənin də yanında yer almışlar, söylədiyim. Bu Paşinyana qarşı olan deməli qüvvələrdir. İmam Əlim, maraqlı bir ifadədən istifadə elədiniz. Eyni anda üç solda əyləşib Ermənistan. Yaxşı, hansı tərəf öz stulunu çəkəcək və Ermənistan yıxılmaq məcburiyyətinə qalacaq? Hal-hazırki vəziyyətdə bilirsiniz ki, qərbin niyyəti ondan ibarətdir ki, Rusiyanı maksimum zəiflətmək və maksimum zəiflətmək üçün bu proses Ukraynada başlanıb. Və bu günləri Paşinyana təzyiq göstərirlər ki, Ukraynadakı proseslərin transformasiyası Cənubi Qafqazda olsun. Yəni bu günləri Paşinyanı Ukraynanı Zelensk etmək, Zelensk etmək qərbin əsas niyyətlərindən biridir və bu istiqamətdə addımlar da atırlar. Amma eyni zamanda bilirsiniz, məsələ ondan ibarətdir ki, Paşinyan yenə də söyləyirəm, məni ilə gəlir ki, Paşinyan bugünkü Ermənistan siyasi hakimiyyətinin ən ağıllı adamdır. Və o hesablayır ki, bu günləri qərbin dediklərini mərhələ-mərhələ etmək lazımdır. Bu prosesdə təkamülü yolunu seçmək lazımdır. Qərbin yanında olması, inqilabı yoluna getməmək, o bir dəfə inqilabını artıq eləyib, ikinci inqilaba lüzum görmür, o mərhələli şəkildə qərbin yanında yer almaq istəyir, hər dəfə addım-addım Rusiyanın orbitindən çıxmaq xəttini seçib. Və bu çox qorxulu prosesdir ki, Ukrayna prosesi ilə Ukraynadakı hadisələrin Cənubi Qafqazı gətirilməsi. Və mənə elə gəlir ki, hər şey aslı olacaq. Bu günləri Ermənistan paytaxtının küçələrində etiraz dalğasının hansı miqyasda olmasından. Məndə olan məlumata görə biz o prosesdə diqqətlə izləyirik, Ermənistan mətbuatını diqqətlə izləyirik. Kütləvilik yoxdur. Erməni xalqı və bugün ixtişaş törədən, ayağa qalxan, bu Paşinyana qarşı siyasi mübarizəyə dini elementlər əlavə edən qüvvələri dəstəkləmir. Mənə elə gəlir ki, Paşinyanın çox ağıllı addımlarının biri də o olub ki, yəni həmin keşişləri Köçəryanın, Sarkisyanın, yəni bir az da açıq desək, Qarabağ klanını müdafiə etdiyini deməli, ölkə ictimaiyyətində çatdırıb. Ölkə ictimaiyyətində isə Qarabağ klanına nifrət var. Qarabağ klanını qəbul etmirlər. Bu, Paşinyan üçün uğurlu gedişidir. Yəni, belə bir istiqamət vermək. Və mənə elə gəlir ki, Paşinyan 6 illik hakimiyyəti ərzində çox böyük siyasi immunitetə malik olduğunu dəfələrlə sübut edib. Və indiki ixtişaşlar fonunda da onun, necə deyərlər, sudan quru çıxacağına hesab edirəm, şübhə yoxdur. Və o, qərbin adamıdır. Qərbin müəyyən etdiyi xəttlə gedir. Bir daha söyləyirəm ki, bu prosesdə o radikal addım atmır. Mərhələli şəkildə yavaş-yavaş Rusiyanın müəyyən etdiyi xəttdən çıxmaq strategiyasını və ya taktikasını seçib. Oxey mənim, biz istəyirəm sərhədlərdən danışaq. Azərbaycanla sərhəddən Rusiya hərbçilərinin çəkilməsi məsələsi, amma eyni hərbçilərin İranla və Türkiyənin olan sərhəddə qalması. Niyə belə bir qərar verildi? Qeyd etdiyimiz kimi, İran və Türkiyə ilə sərhəddə Rus hərbçilərinin dayanmasının əsası qoyulub 1992-ci ildə iki ölkə arasında imzalanmış müqavilə əsasında həm Gümrüdə hərbi 102-ci baza yaradılıb, eyni zamanda sərhəd qoşunları da dediyiniz ərazilərdə yerləşib. Amma Azərbaycan sərhədlərində bunlar məhz 44 günlük savaş zamanı 2020-ci ilin noyabrından başlandı yerləşməyə. Bu da şifahi razılaşma əsasında. Yəni, Ermənistan hökuməti Rusiya tərəfindən xahiş eləmiş ki, bu bölgələrə qeyd etdiyimiz səbəblərdən hərbi kontingent yerləşsin və Rusiya da bu xahişi nəzərə aldı və fevral ayında xatırlayırsınız, Zəngilan Qafan istiqamətində bir təxribat baş verdi, bizim o sərhədcimiz yaralandı və məlum oldu ki, orada sərhəddə dayananlar əslində Ermənistan ordusunun hərbçiləri deyil, Yerkrapara adlı yarım legal hərbi terrorçu təşkilatının nümayəndələridir. O zaman Ermənistan tərəfindən xatırlıysa verilən bəyanatlardan biri də ondan ibarət idi ki, Avropa İttifaqının mülki missiyası adlandırılan missiya məhz həmən əraziyə gedə bilmir. O səbəbdən ki, orada ərazidə olan Rusiya sərhədçiləri onları həmin yerə buraxmırlar. Yəni, bu da Rusiya sərhədçilərinin əslində şərti sərhəddə qeyri-konstruktiv rol oynadığını
göstermek için bir hem de manipülasyaydı ki bunun üzerinden təzikler edilirdi. Ama bir daha qeyd edirəm, Rusya için aslında Azerbaycan, Ermənistan şəhərəti səhərətində elbette ki Rusya istəyirdi ki qalsın. Ama bugünkü şərtlərdə anti-Rusya meyillərinin yüklü olduğu bir şəraitdə Rusya müəyyən qədər güzəşli adımlar en azı atmağa çalışır və Ermənistanla en azı iqtisadi bağları hələ ki saxlamaq, təsir mexanizmləri də əldə saxlamaq istəyir. Bu baxımdan bugünkü baş verənlər Rusya tərəfinin belə deyək müəyyən güzəşləri idi. Ama nəzərə alsaq ki Rusya tərəfi bu məsələlərdə Ermənistanda hərbi ümumiyyətlə varlığını bundan sonra saxlayıb saxlamaması ilə bağlı Rusya cəmiyyətində müzakirələr gedir və siyasi ekspert cəmiyyəsi əslində bu məsələdə iki mövqe nümayiş etdirir. Biri ondan ibarət ki, ənənəvi olaraq Rusiya burada hərbi varlığını qoruyub saxlamalıdır. 102-ci baza, sərhədlərdə nəzarət və s. Bunlar hamısı qorunub saxlanmalıdır. Tam şəkildə Rusiya bölgədə olmalıdır. İkinci bir qrup ki var, getdikcə bunların əslində fikirləri daha çox üstünü təşkil edir. Onlar bildirirlər ki, Rusiya 2008-ci ildə Abxaziya və Osetiyanı faktiki olaraq işğal edəndən sonra bu ərazilərdə iki böyük hərbi baza yaradıb. Orada bütün formada hərbi birləşmələr mövcuddur. Və onlar gümrüyə olan həmən aradakı məsafəni 15 dəqiqə təyyarələrlə qət etmək imkanındadırlar. Digər tərəfdən həmən ekspert qrupu, siyasətçilər onu da qeyd edirlər ki, hal-hazırda son 20 ildə Rusiyanın İran və Türkiyə ilə münasibətləri ciddi şəkildə inkişaf edib, yüksək səviyyədədir və qarşılıqlı etimad kifayət qədər möhkəmlənib. O baxımdan Rusiya əslində hərbçilərinin bu dövlətlərin sərhədlərində dayanması çox da məntiqli deyil. Buna heç ehtiyac da lüzumda görmürlər. O baxımdan Rusiyanın özündə də bu məsələdə doğrudur. Hələ ki dövlət siyasəti bölgədə qalmağı tələb eləsə də, amma cəmiyyətin özündə artıq bu məsələ müzakirə mövzusuna çevrilib deyə bilərik. İmamım, siz necə düşünürsünüz sərhədlərlə bağlı iki tərəfin verdiyi qərar? Niyə belə bir qərar verməyə ümumiyyətli qərar verdilər? Yəni bu təsadüfən baş verməyib, Paşinyanın Rusiyadan uzaqlaşdırılma siyasətinin tərkib hissəsidir. Bunun başqa adı yoxdur. Heç kəsə sirr deyildir ki, Paşinyan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq istəyir. Yeri gəlmişkən onun bu yaxında keçiriləcək növbəti bir tədbirinə, yəni bu təşkilatın maliyyələşdirilməsi ilə bağlı tədbirə də qatılmadığını bəyan edib. Yəni kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında nə işim var və niyə edə onu maliyyələşdirməliyəm? Bu günləri deməli de facto yəni Paşinyanın ölkəsi bu təşkilatda hərbi siyasi təşkilatda yoxdur. Ancaq dediyim kimi bu prosesə paralel başqa bir proses gedir. Nöqtə mənim qeyd elədim, Zvanos o hava limanından deməli erməni həmin hava limanında Rusiya sərhədlərini çıxarılması və eyni zamanda Azərbaycanla o şərti sərhəddən ermənilərin Rus silahlarının çıxarılması bu proses gedir. Yəni bu prosesi görəndən sonra düşünmək ki heç bir zaman Paşinyan İranla və Türkiyə ilə sərhəddəki Rus qoşunlarını çıxarmayacaq məsələyə belə yanaşsa bu çox sadəlöv yanaşma olardı. Paşinyan öz oyununu oynayır. Şahmat taxtası arxasında bir-bir gedişlərini eləyir. Bir gediş Zvarnovs oradan Rus sərhədçilərini çıxarmasıdır. İkincisi, Azərbaycanla sərhəddə təxminən 4 il qabaq gəlmiş həmin o hərbi hissələrin çıxarılması. Bu iki. Üçüncüsü, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq niyyətini qoyub bu istiqamətdə real adımlar atır. Dördüncüsü, 102-ci hərbi bazanın ləğvi ilə bağlı məsələni gündəmə gətirib, qalır ortada İranla və Türkiyə ilə deməli məsələlər və hesab edirəm ki, bir müddətdən sonra, bilirsiniz nə vaxt, Azərbaycanla Ermənistan rəhbərliyinin mövqeyi ondan ibarətdir ki, noyabr ayına qədər, COP29 tədbirinə qədər iki ölkə sülh müqaviləsi imzalasın. Düzdür? Sülh müqaviləsinin imzalamasından dərhal sonra Ermənistanla Türkiyənin münasibətləri normallaşacaq. Yəni paralel şəkildə bu gedəcək. Əgər iki dövlətin münasibətləri normallaşırsa, deməli Türkiyədən Ermənistana heç bir təhdid yoxdur. Yoxdur, sonda Rusiya sərhədçiləri orada nə gəzir?
İrana gəldiydi isə, İranla Ermənistan ənənəvi yaxın münasibətləri var. Eyni məntiqlə də Paşinyan məsələni qoyacaq ki, bizim İranla sərhədlərimizə heç bir təhlükə yoxdur, Tehranla bizə təhlükə yoxdur, niyə Rus sərhədçiləri olmalıdır? Yəni, bu, böyük bir oyunun tərkib hissələrdir. Bir məşhur bir deyim var, deyir, sabah baş verə biləcək hadisənin bugün mütləq əlamətlər var. Kim onu görür, kim onu görmür. Yəni, sabahlar sizin sualınızda qoyulan məsələlər Türkiyə ilə sərhəddə, İranla sərhəddə, Ermənistanın sərhədlərinin Rusiya silahlı qüvvələri tərəfindən, sərhədçilər tərəfindən qorunmayacağı məsələsi sırf zaman məsələsidir. Dini liderlərin başçılıq etdiyi yürüş, aksiyalar, insanların etirazları. Sonu hara gedir? Üzü hansı istiqamətə gedir və necə nəticələnəcək sizcə bu proseslər? Əvvəlki suala da bir cümlə mən əlavə edeyim. Buyurun. Bəli, Türkiyə və İran sərhədləri ilə bağlı, bayaq dedi, 92-ci il iki tərəfli memorandumla bu müəyyənləşib və İran sərhədlərindən əslində Paşinyanın çıxarması ilə bağlı Rus sərhədlərinin bu yaxınlarda keçirdiyi mətbuat konferansında əslində onun işarətçisi vardı. Söhbət Zəngəzur dəhlizi ilə bağlı gedirdi. Orada o israrla bildirdi ki, Rusiya sərhədçilərinin burada nəzarət həyata keçirməsi ilə bağlı hansısa bir öhdəlik yaxud razılaşma yoxdur. Yəni sabah Zəngəzur dəhlizi açılanda da burada Rusiya tərəfi olmasın deyə bu çıxarılmanın səbəblərindən və bəhanələrindən biri də bu olacaq prosesi sürətləndirmək üçün. O ki, qaldı. Ermənistanda nədən kilsənin önə çıxması və keşişlərin bu prosesə başçılıq eləməsi əslində bu erməni cəmiyyətində siyasi müxalifətin hansı vəziyyətdə olduğunu bir göstərir. Ümumiyyətlə, dini motiv həmişə müşahidə olunub oradakı ideoloji prosesdə. Təbii ki, erməni kilsəsinin erməni cəmiyyət üzərində çox ciddi təsir imkanları var. Xüsusilə də nəzər alsaq ki, son 35-36 ildə bu Miyatsub hərəkatının əsas ideya mərkəzi məhz erməni kilsəsi idi. Və erməni kilsəsi əslində Azərbaycan ərazilərində baş verən terror və o cinayətlərin ideoloji mərkəzi rolunu oynamaqdaydı, bugün də oynayır və bugün məhz verilən açıqlamalara baxdığımızda həmən o Katolikosun adından digər keşişlərin verdikləri açıqlamalara baxanda biz eyni məqamları görməkdəyik və Ermənistan sanki bir 10 əsr geri gedib, təxminən orta əsrlərdə, 10-12-ci əsrlərdə birisi ki, Avropada da o zaman kilsələrin ciddi şəkildə rolu vardı və siyasi hakimiyyətlərə ciddi şəkildə yön verirdilər. Bugün də əslində xristiyan aləmində kilsənin müəyyən rolu var, amma bu qədər qabarıq şəkildə bu heç görünmürdü. Hələ-hələ bu nəzərə alsaq ki, hansısa bir keşiş artıq ortaya çıxır və bu hərəkata başlılıq eləməyə çalışır. Əslində bu sxemi 2021-ci ildə Robert Koçaryan, xatırlayırsınızsa öz müsahibələrin birində qeyd eləmişdi, hansı ki o seçkiləri ucuzandan sonra parlament seçkilərini o kilsənin vasitəsilə hakimiyyət dəyişikliyi modelini təklif eləmişdi. Bu təxminən bizə 44-45 il öncə İranda baş verənləri sanki xatırladır. Doğrudur. İranda onun müəyyən bir sosial bazası vardı ki, deyək ki, o mollaları o zaman əhali dəstəkləyirdi, şah rejiminə qarşı müəyyən səbəblərdən əhali qarşı çıxırdı. Amma Ermənistanda biz bugün də nəyi görməkdə? Keşişlər önə çıxıblar. Və Paşinyan heç təsadüfi deyil ki, Katolikosu bu aksiyaların təşkilatçısı, Koçaryan isə onun benefisiyarı, yəni sponsoru kimi, ideya müəllifi kimi göstərdi. Əslində onları bir yerə qoymaqla, Elman müəllimin dediyi kimi, həm Ermənistan cəmiyyətində ümumiyyətlə bilməniz vacibdir ki, tarixən bu 150-200 ildir Qarabağlı Ermənistanlı qarşı durması mövcuddur. Bu son 30-35 ilə bağlı deyil. Xüsusilə də nəzərə alsaq ki, hər zaman Ermənistanlılar, özlərini o yerli sayanlar, Qarabağlıları dönmə, aşağı səviyyəli ikinci sort adamlar kimi qəbul ediblər. Və onların nümayəndələrinin son 25 ildə Ermənistan cəmiyyəti üzərindəki təsiri və 20 illik hakimiyyət dövründə törənən cinayətlər, talanlar və digər məsələlər Ermənistan cəmiyyətində ciddi şəkildə bir nifrət yaradıb. Məhz bu səbəbdən də Ermənistan cəmiyyətində Paşinyandan narazılıq nə qədər olsa da onlar gedib Qarabağ klanına səs vermirlər. Və bu hərəkat əslində həm ideoloji, həm də lider baxımından yoxsul bir hərəkatdır. Ortada ciddi, parlaq bir alternativ şəxsiyyət yoxdur, lider yoxdur. Adama oxşamaz bir məlum keşiş çıxıb ortaya və o hansı səviyyə yox, tip yox. Bəzən yəni detal da deyirlər. Yəni, belə bir adamla siz hara gedə bilərsiniz? İkincisi, bu hərəkatın hansısa bir şüarı yox. Sadəcə olaraq gəldilər, çıxdılar meydana və Paşinyana da bir saat vaxt verdilər.
Əvvəla bunun heç bir əsası olmayacaq və meydandakı kütlənin o gücü yoxdur. Nəzərə alsaq ki, 44 günlük savaşdan sonra hələ mövqələri çox ciddi şəkildə sarsılmış. Paşinyana qarşı 17 partiya birləşmişdi. 6 ayda onlar mübarizə apardılar, amma seçkilərdə ucuzdular. 2022-ci ildə 2 ay mübarizə davam elədi, alınmadı. Bugün həmən aksiya iştirakçıları Ermənistan cəmiyyətinə nə təklif eləyəcəklər? Deyəcəklər ki, biz demilitasiya prosesinə qarşıyıq mı? Ərazi bütövlüyünü tanımır mı? Yaxud biz revanş edib gedib Qarabağı və digər əraziləri işğal eləyəcəyik mi? Bunun alternativi nə olacağını Ermənistanın o suskun təbəqəsi çox yaxşı bilir, hakimiyyətindəkilər lap yaxşı bilirlər. Ona görə də son dövrlər daha konstruktiv və pragmatik addımlar atırlar. İmam, kim dayanıb bu aksiyaların arxasında? Sanki bir təşkilatlanma var, hazırlıq var və təkcə Qarabağ klanıdır mı, yoxsa xaricdən də idarə olunma ehtimalı var proseslərin? Əvvəl onu qeyd edeyim ki, bax indi yaşanan proseslər Ermənistan daxilində situasiyanın çox son dərəcə gərginləşməsi bu gözlənilən idi. Və hakimiyyət üçün tamamilə yeni hadisə deyil. Paşinyan bunu gözləyirdi. Nəinki gözləyirdi, hətta anonsunu da vermişdi. Hazır idi mi? Aprel ayının 10-unda siz hazırdı. Paşinyanın verdiyi anonsa baxın, söyləyir ki, fikir verin ifadəyə, söyləyir ki, Ermənistanda köhnə Ermənistanla real Ermənistanın xəyali Ermənistan və real Ermənistan ifadəsidir. Köhnə və yaxud da ki, daha doğrusu köhnə yox, tarixi Ermənistanla, tarixi Ermənistanla real Ermənistanın qarşı durması konfrontasiyası var və tarixi Ermənistan qonşularla düşmənçilik xətti, mifik düşüncələr, böyük Ermənistan, dənizdən dənizə böyük bir Ermənistan ideyasını yaşayır. O ideya ki, nəticə etibarilə Ermənistanı bu gün fəlakədə aparım. Bir də var real Ermənistan. Real Ermənistan odur ki, biz qonşularla münasibətlərimizi tənzimləmək istəyirik. Biz istəyirik ki, əlaqələrimiz yaransın, ticarət, iqtisadi əlaqələrimiz, kommunikasiyalarımız bərpa edilsin, hansı ki Ermənistan gələcək ondan keçir. Və bu reallıq fonunda həm də, baxın, o fikirlə mən tam şərikəm, müdafiə edəm o fikirinizi ki, bu həm də Ermənistandakı siyasi müxalifətin və revanşçıların nə qədər aciz durumda olduğunu göstərdi. Siyasi müxalifət bərbat gündədir. Siyasi müxalifət Paşinyanla mübarizə apara bilmir. Bu halda indi dini faktora söykənirlər. Arxiyepiskop, cəmiyyətdə o qədər tanınmayan bir adam indi özünü verib qabağa və ayrı-ayrı şəhərlərdən yürüş eləyərək vətən naminə tavuş bir hərəkəti yaradıblar. Bəli. Kimlərsə yol küçə ilə gedə-gedə yoldan qoşulur onlara və hesab eləyirlər ki, Paşinyanı onun öz silahı ilə vursunlar. Paşinyan düz 6 il bundan qabaq, eyni vaxtda deməli, inqilab eləyib hakimiyyətə gəlmişdi. İndi hesab eləyirlər ki, eyni yolla onlar da küçə ilə gedib, Respublika meydanına çıxıb və xalqı bir yerə toplayıb Paşinyanı devirəcəklər. Hansı nəticə əldə eləyə biləcək, yoxsa yox? Mən elə gəlir ki, hətta bununla bağlı proqnoz vermək çətin yox, hətta asandı. Bəzən deyirlər ki, çox çətindir hadisələr necə inkişaf edəcək. Sizcə necə? Mən elə gəlir ki, əslində bu asandı. Paşinyan belə toqquşmaları bu 6 illik hakimiyyət dövründə çox görüb. Amma Paşinyanın ən dəhşətli, ən fəlakətli məqamı bilirsiniz nə vaxt idi? O kapitulyant statusuna inəndə və məlum da olmadı ki, harada o kapitulyant, o kapitulyasiya sənədini imza atdı. O vəziyyətdə siz təsəvvür edin ki, nəzəri ilə də praktiki baxımdan mümkünsüz sayıla bilərdi ki, seçkiyə gedəsən və qalib gələsən. Baxarsın, belə hallarda artıq seçkiyə getmirlər. Çünki sənin nüfuzun son dərəcə aşağı, sən məğlub ovqatdasan, sən özü biabırçı məğlubiyyətə düşər olmuşsan və kim bu seçkiyə gedər? Amma Paşinyan çox düzgün hesablama apardı. O bilirdi ki, erməni xalqı onu sevmir. Amma həm də hesabladı ki, erməni xalqı onda kimə söykənib, revanşçıları mı istinad eləyib, onlara mı səs verəcəklər ki, o qüvvələr ki, 3-cü Qarabağ müharibəsi istəyir, o qüvvələr ki, yenidən müharibə istəyir. Yəni, xalq əslində Paşinyana səs verməklə müharibənin əleyhinə sülhə səs verdilər. Bugün o aksiyalardakılar xalq deyil. Mən hətta deyərdim ki, oxşar vəziyyət. Bax, bir anlıq nəzər baxımını hesablayaq ki, tutaq ki, bax, bu küçə, tutaq ki, bu dindarlar, ruhanilər, nə bilim, terrorla bağlı bu qruplaşmalar, lap Paşinyanı devirdilər. Hesab edək ki, devirdilər. Belə olan vəziyyətdə yaxşı istəyiniz nədir? Paşinyan nəyi səhv eləyirdi? Paşinyan hesab eləyirdi ki, Azərbaycan öz torpaqlarının özü sahibi olmalıdır. Məlum 90-92-ci ildə Qazaxın işğal olmuş kəndlərdir. Bu qayıtmalıdır da.
Yaxşı delimitasiya, demarkasiya da olmasın. Yaxşı Zəngəzur dəhlizi də işə düşməsin. Yaxşı blokada vəziyyətində qalın və nəhayət Paşinyanı devirmişsiniz ki, o səhv eləyir. Ermənistan milli maraqlarını zərbə altına qoyur. Yaxşı niyyətiniz nədir? Azərbaycanla müharibə mi istəyirsiniz? Yəni Azərbaycanla bugün müharibəyə getmək istəyən qüvvə və yaxud da ki, bir siyasi qüvvə hesab edirəm ki, o siyasi dəlit. Düşünürəm ki, ağlını itirib. Özür dilərim, bir şey də deyim. Azərbaycan 2020-ci ildə ordusu qalib gəldi, zəfər çaldı. O zamanki ordu ilə, bax 2024-cü il ordusunu müqayisə etsəniz, indi qat-qat güclüdür. Gələn illər bu ilkindən də güclü olacaq. Ona görə sən o qədər ağlını və məntiqini itirəsən ki, Azərbaycan kimi güclü bir dövlətlə sən revanşizm duyğusu və onunla müharibəyə gedəsən. Alnından sənə məğlubiyyətin yazılıb. Bunu dərk etmək bu qədər mi çətindir? Düşünürəm ki, Ermənistan cəmiyyəti bu suallara cavab tapacaq və düz qərar verəcək. Müsabiqəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün hər birinizə təşəkkür edirəm. Siz də sağ olun. Qeyd edək ki, qonaqlarımız parlamentin deputatı Elman Nəsirov və siyasi şərhçi Oktay Qasımov idi. Bəli. Putin-Paşinyan görüşü, üstəqəl Ermənistanda bugün cərəyan eləyən hadisələr, aksiyalar, etirazlar, yürüşlər və s. Bu mövzulara toxunduq. Həqiqətən də Ermənistan xalqı seçim etməlidir. Ermənistan xalqının seçimi Ermənistanın müqəddəratı deməkdir. Sözünüzü və özünüzü qoruyun. Salamat qalın.